Gördüyünüz mənzərə Bakı şəhəri Binə Ticarət Mərkəzinin yanında olan 125 nömrəli marşrut xəttinin dayanacağıdır. Dayanacaq kimi nəzərdə tutulsa da, burada sakinlərin oturması üçün olan oturacaqlar tam bərbad vəziyyətdədir. Sakinlər bu halın aylar öncə olduğunu və aidiyyatı qurumların isə buna laqeydlik göstərdiyini bildirirlər. Əlavə olaraq isə öncədən iki ödəniş terminal olsa da, sonradan digər terminal isə götürülüb və bu da sakinləri narahat edir. Daha ətraflı video sujetdə. Hazırda gördüyünüz ərazi Lökbatan dairəsində yerləşən Binə Ticarət Mərkəzinin dayanacağıdır. Burada baxın görürsünüz 125 nömrəli marşrut xətti gəlib burada saxlayıb və vətəndaşlar buradan gedirlər dayanacağın yerinə baxın siz Allah. Ümid edirik ki Bakı Nəqliyyat Agentliyi bununla bağlı bir tutarlı açıqlama verər. Yəni belə olmaz. Çox bərbad bir vəziyyətdədir. Uzun, mən deyərdim ki, aylardır ki, bax, bu mənzərə yaşanır, eyni vəziyyətdir, baxımsız bir hal alıb burada. Yəni, digər oturacaqlarda isə gördüyünüz kimi heç bir halda oturmaq da mümkün deyil. Görürsünüz? Dərbat gündür. Necə? Burada var idi, əvvəl var idi, düzdür mü? İndi yoxdur o. Yəni, bir dənə terminal qoyublar da. Yəni bu da çətinlik yaradır da sizin üçün. Baxın görürsünüz əziz izləyicilər, hazırda vətəndaşlar da öz narazılığını bildirir ki, burada terminal vardı, yəni pul köçürmə aparatı vardı, hazırda o yoxdur. Və bu da sakinlərə vaxtlarını itirilməsinə səbəb olur. Ümid edirik Bakı Nəqliyyat Agentliyi bununla bağlı bir tutarlı açıqlama verəcək. Kanal 13 olaraq məsələ ilə bağlı Bakı Nəqliyyat Agentliyinin mətbuat xidmətinin rəisi Mais Ağayevlə əlaqə saxlayıb məsələyə aydınlıq gətirməsini istədik. Onun sözlərinə görə, paytaxtın müxtəlif ərazilərində o cümlədən qeyd etdiyiniz ünvanda avtobus dayanacaq pavilyonlarının yararsız vəziyyətə düşməsi tez-tez rast gəlinən haldır. Aparılan təhlillərə əsasən deyə bilərik ki, bir çox hallarda dayanacaq pavilyonları müxtəlif şəxslər tərəfindən kənar müdaxilələrin edilməsi və biganə münasibət göstərilməsi nəticəsində yararsız vəziyyətə salınır. Bir çoxunun şüşələri müəyyən şəxslər tərəfindən sındırılıb və ya dayanacağın bəzi hissələri kənar müdaxilələr nəticəsində sındırılıb, yaxud əzilib. Biz onları hər dəfə təzələyirik, təmir və bərpa edirik. Amma müəyyən müddətdən sonra analoji acınacaqlı durum təkrar yaranır. Ödəmə terminalları ilə bağlı məsələyə gəlincə, bildirirəm ki, həmin ərazidə sərnişinlərimizin yaşadığı ünvana yaxın marketlərdəki milyon terminalları vasitəsilə BakiKartın balansını artıra bilirlər. Bildiyiniz kimi, bugün bütün milyon terminalları BakiKart ödənişlərini qəbul edir. Həmçinin internet portalı üzərindən də BakiKart balansını artırmaq mümkündür, deyə Mais Ağayev qeyd edir.